Azərbaycan Turizm və Menecment Universitetində Beynəlxalq Təhsil Mərkəzi, ARA Təhsil Mərkəzi ilə bir görüşümüz baş tutdu. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri İnarə xanım tələbələr üçün xaricdə təhsil imkanları ilə bağlı maraqlı infosessiya təşkil etdi. Bu formatda tədbirlərin təşkil olunmasında universitetin karyera və məzunlarla iş şöbəsi olaraq çox maraqlıyıq. Səbəb ondan ibarətdir ki, tələbələrimizin əksəriyyəti məzun olduqdan sonra öz təhsillərini magistratura səviyyəsində, bəziləri yerli universitetlərdə davam etdirmək istərkən, bir çoxu xarici universitetlərə üst tuturlar və bu formatda tədbirlərin təşkil olunmasında məqsəd onların bu seçimləri etdikləri zaman daha çox məlumatlı olmalarıdır. Onlar xaricdə universitetlərə müraciət etdikləri zaman qəbul şərtləri, tələb olunan sənədlər və s. bununla bağlı öz ixtisaslarına uyğun universitetlər haqqında daha çox məlumatlanırlar və bu onların öz seçimlərini daha müstəqil, daha real etmələri üçün köməklik göstərir. Bu formatda tədbirin təşkili üçün bizə köməklik göstərən Beynəlxalq ARA Təhsil Mərkəzinə təşəkkür edirik. Ümid edirik ki, gələcəkdə əməkdaşlığımız davam edəcək.